Salam, diqqət mərkəzinə baxırsınız. Bugün Qazaxda Ermənistanla şərti sərhəddə Azərbaycanın başnazirin müavini Şahin Mustafayevla Ermənistan başnazirin müavini Mqir Qiqaryan arasında görüş oldu. Bu görüşdə sərhədlərin delimitasiyası və demarkasiyası prosesi müzakirə olunurdu. Görüş barədə ətraflı məlumat yoxdur, amma məsələnin görünən tərəfi ondan ibarətdir ki, bu tərəflər arasında təkbətək formatda çoxdandır ki keçirilməyən görüş idi və bu görüşü məhz Azərbaycan və Ermənistan təkbətək dialoqa hazırdırlar mı kontekstindən yanaşanlar çox idi. Eləcə də Skopyada, Makedoniya paytaxtında ATT üzv olan ölkələrin xarici işlər nazirlərinin toplantısı keçirilir. Bu toplantı çərçivəsində kuluarlarda bir sıra vacib danışıqlar aparılır. Proqramımızda bu mövzuları müzakirə edəcəyik və studiyamızın qonaqlarını sizə təqdim edirəm. Millət vəkili Sevil Mikayılova, siyasi şərhçi Zaur Məmmədov, siyasi şərhçi Fuad Çırağov və hüquqşünas Fərhad Mehdiyev. Hörmətli qonaqlar, studiyamıza xoş gəlmişsiniz. Seyxan, sizdən başlamaq istərdim. Qazaxda şərti sərhəddə görüş 3 saatə yaxın davam etdi. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlikləri oxşar mətnlə bir məlumat yaydılar ki, tərəflər reqlamenti, iş reqlamentini müzakirə ediblər və qərar alıblar ki, belə ünsiyyətlər daim olmalıdır və görüşlərin vaxtı işçi qaydada təyin olunmalıdır. Sizin fikrinizcə, bu formatda, təkbətək formatda, şərti sərhəddə görüşün keçirilməsi özü-özlüyündə bir pozitiv amildir mi? Təbii ki, pozitiv amildir. Əgər nəzərə alsaq ki, uzun müddət idi ki, belə görüşlər keçirilmirdi. Xüsusən delimitasiya və demarkasiya ilə bağlı. Sülh müqaviləsinin imzalanmasında mani olan məqamlardan biri də elə delimitasiya və demarkasiyanın sona çatdırılmamasıdır. Ona görə də bu görüş əslində çox yüksək dəyərləndirilməli. Sırf bu baxımdan ki, Azərbaycan və Ermənistan arasındakı normallaşma prosesinə yeni dinamika gətirə bilibdir. O ki, qaldı görüşün nəticələrinə. Burada xüsusi qeyd etmək lazımdır ki, siz də qeyd elədiniz, orada reqlamentini təsdiq ediblər və gələcək addımlar, onlar nə vaxt keçiriləcək, hansı qaydada olacaq. Yəni, bununla bağlı da tərəflər razılığa gəliblər və dinamikanı daha da artırmaq, görüşləri intensivləşdirmək. Mən bir məqamı xüsusi qeyd etmək istəyirəm ki, görüş Qazaxda baş tutubdur. Və biz əgər nəzərə alsaq ki, bundan əvvəl də bəli, Ermənistanın baş naziri tərəfindən, Təhlükəsizlik Şurasının katibi tərəfindən, Xarici İşlər Naziri və digər rəsmiləri tərəfindən əslində Azərbaycanın ərazi bütövlüyü tanımamaqla bağlı bir belə də fikir səsləndirilmir. Əksinə, onlar Azərbaycan ərazisini tanıyırlar. Amma burada ən çox deməli, delimitasiya və demarkasiya prosesində açıq qalan məsələ anklavlarla bağlıdır. Yəni, biz bunu qeyd etməliyik. Və anklavlar da əsas etibarilə, yəni onlar 7-dir sadəcə, 6-sı isə Qazax rayonu ətrafıdır, yəni onun ərazisidir. Yox, Qazaxdakı 4 anklavdır, 4 bitişik kənddir. Sadəcə olaraq həmin o kəndlərə yol yox idi deyə biz onlar vaxtilə o həmin kəndləri işğal ediblər. Bəli, və anklavlar 7-dir onların sayı ümumilikdə götürəndə və onlar əsas etibarilə Qazax ətrafındadırlar. Və Qazax ətrafında olduğu üçün yəni bu xüsusi önəm daşıyır və bir simvolik xarakter daşıyır, düşünürük ki, yəni artıq tərəflər məhz bu məsələnin çözümü ilə bağlı məşğuldurlar, söyləyə bilərik. Və eyni zamanda da daha çox rəsmiləşdiriblər bu görüşləri və yeni bir layihədə təqdim olunubdur. Bu, işçi qrupun deməli, bundan sonraki iş fəaliyyətini rəsmiləşdirilməsi. Bu da yəni özü özlüyündə artıq prosesin daha intensiv və daha işçi bir fazaya daxil olduğunu göstərir. Zarməm, Sevil xanım söylədi, anklavlar məsələsi hamının diqqətində olan məsələdir. Ermənistan anklavlarla bağlı müxtəlif bəyanatlar səsləndi müxtəlif vaxtlarda. Axırıncı dəfə Paşinyan müsahibə verirdi, müsahibə deyildi, xalqla ünsiyyəti idi. Belə bir format seçmişdi və orada dedi ki, biz Azərbaycanın anklavlarını məsələsini nəzərdən keçirəndə özümüzün də Azərbaycan ərazisində bir anklavımızın olduğunu nəzərə almalıyıq və s. və ilaxır. Sizin fikrinizcə, Ermənistan bugün Nikol Paşinyan anklavları Azərbaycana təhvil verməyə hazırdır ya yox? Anklavlar məsələsi bugün 100% mən düşünürəm ki, müzakirə olunubdur. Çünki əgər söhbət delimitasiya, demarkasiyadan gedirsə, həm də müəyyən kəndlər var ki, onların da aqibəti müzakirə predmeti olmalı idi. Dünya praktikasına biz baxsaq görərik ki, ya anklavlar tamamilə dəyişdirilir. Yəni, biz dəyişdirilməyə yaxud, bizim ərazimiz, anklav ərazimiz daha böyükdür, nəinki onların bizdə olan başkəndi. Ümumi dünya praktikasında belə edirlər. Ya da ki, həvənin anklavı özünə qaytarılır. Orada amma qaytarılma prosesi də asanlıqlı olmur. Çünki biz bilirik ki, məsələn, Azərbaycan-Ermənistan arasındakı anklavlarda orada ortaq xətlər var ki,
onun aqibəti necə olacaq məsələsidir. Mən düşünürəm ki, hal-hazırda Azərbaycan hökuməti üçün anklavlar məsələsi daha prioritet deyil. Birinci məsələ burada sülh müqaviləsi və delimitasiya, demarkasiya olmalıdır ki, anklavlar məsələsinə sonradan baxılsın. Düzdür, müzakirə edilib əlbəttə ki, Sevil xanım haqlıdır. Və bu müzakirə predmeti düşünürəm ki, uzanacaqdır. Çünki xəritələrlə bağlı bir mənalı şəkildə iki tərəf arasında fikir ayrılığı var və digər tərəfdən müəyyən düzdür optimizm var ki, ilin axırına kimi Amerika Birləşmiş Ştatları bəyanat verdi. Ermənistanın, deməli, parlamentin sədri səhv etməmiş Alin Simonyan da dünən bəyanat verdi ki, hətta yaxın 20 gün ərzində Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi imzalana bilər. Amma mən düşünmürəm ki, bu sülh müqaviləsi bu il imzalanacaqdır. Əgər söhbət Azərbaycan və Ermənistan arasındakı münasibətlərin nizamlanması sənədindən gedirsə, bəli, imzalana bilər. Amma bu sülh müqaviləsi sənədi kimi adlandırıla bilməz. İkinci məsələ ondan ibarətdir ki, biz tələsmirik, ona görə tələsmirik ki, hələ bəzi məsələlər var ki, tam olaraq oturuşmayıb. Və belə olan təqdirdə delimitasiya və demarkasiyaya getmək, bu mən düşünürəm ki, hal-hazırda prioritet olmayacaqdır. Yəni, birinci, Ermənistan, Qarabağdakı ermənilər məsələsini aydınlıq gətirməlidir. Azərbaycanın daxili işlərinə qarışmamalıdır. Sonra biz ondan sərhədlərin haradan keçəcəyi məsələsinə baxacaq. Və burada bir mənalı şəkildə 1991-ci ilin Almata sazişində qəbul edilən sənədlərə Ermənistan tərəfindən istinad etmə, fikir yayındırmaqdır. Çünki həmin sənəddə söhbət Qarabağın Azərbaycanın daxili işi olduğu bildirilirdi. Amma bizim görüşdə, bizim və yaxud qafanda harada sərhədimiz olması məsələsindən orada söhbət biz sərhədlər mövzusuna qayıdacaq. Mən anklavlarla bağlı Fərhad müəllimlə dəqiqləşdirmək istəyirəm. Fərhad müəllim, hər hansı bir ərazi həmin ölkənin suveren ərazisidir və belə olan halda anklavlar məsələsinin təkcə siyasi yox, hüquqi tərəfi də var. Yəni, sırf hüquqi baxımdan Azərbaycan anklavlar məsələsini tənzimləyəndə nələri nəzərə almalıdır? Həmin anklavlar, heç şübhəsiz Ermənistan da bunu bilir. Azərbaycan Respublikasının ərazisi sayılır. Amma yəni, Azərbaycan Respublikası yenə xoş məram göstərərək, biraz səbirli davranıb, gözləyir ki, ermənilər onu qaytarsınlar. Yəni, bu təbii ki, sülh müqaviləsi imzalandan da danışıqlar predmetinin bir hissəsini təşkil edir. O hissə mübahisəsizdir. Düşünürəm ki, burada sadəcə Ermənistan tərəfi də nəyi uzadır? Onlar sülh müqaviləsində öz maraqlarına xidmət edəcək məqamların yer alması məqsədi ilə həmin anklav məsələsi də bazarlıq predmetinə çevirir. Bazarlıq predmetinə çevirir. Amma mən fikirləşirəm ki, bax, bu görüşün Qazax rayonunda keçirilməsində simvolik bir dəyəri var. Yəni, o deməkdir ki, onlar gəlirlər bizim ərazidə bu görüşü keçirirlər. Böyük ehtimal, lobisinin ictimaiyyətə bu barədə məlumat verilmir, amma biz bilirik ki, bu barədə danışıqlar gedir və mən yaxın bir zaman ərzində əslində həmin anklavların da Azərbaycana qaytarılacağını gözləyirəm. Gözləyirəm, çünki bunu hər halda başqa cür etmək mümkün gözükməyəcək. Azərbaycan bundan imtina etmədiyimizdə, çünki biz bundan heç imtina etməyəcəyik, onsuz sülh müqaviləsi olmayacaq. Mən Zaur müəllimin sözünə qatılıram, mən bu il axırına kimi sülh müqaviləsi imzalanını gözləmirəm, amma delimitasiya ilə bağlı biraz ola bilən fərqli fikirdir. Mən müəyyən addımların atılacağını gözləyirəm. Yəni, ehtimal daxilində budur ki, o sülh müqaviləsinə qədər, yaxud ondan əvvəl müəyyən məsələlərdə paket-paket razılaşmalar əldə olsun. Və delimitasiya ilə bağlı bizim ki, əvvəlcə bir razılaşma əldə edə bildik. Buyurun, Fərhad müəllim, sizinkiniz. Mən Fərhad müəllimə bir sual soruşmaq istəyirəm. Bu ərazi mübadiləsi əgər nəzərdə tutularsa, bu ərazinin dəyişdirilməsidir də. Yəni, o da bizim konstitusiyaya görə yalnız referendumla ola bilər. Bu necə tənzimlənəcək? Yəni, ərazi mübadiləsi olarsa qeyd etdiniz ki, bu məsələ referenduma çıxarılmalıdır. Mütləq. Bəli, çünki konstitusiyaya görə Azərbaycanın hüdudlarının dəyişdirilməsi ancaq referenduma mümkün olan bir məsələdir. Hər halda burada da, yəni, dövlətin verəcəyi qərar ərazi mübadiləsi olsa, bu məsələ referendumu getməli olacaq. Əgər belə bir şey olsa. Amma, Fuad bəyəm, elə bir vəziyyət ola bilər ki, məsələn, bizdə 7 kənddir Ermənistan ərazisindəki anklavımız. Ermənistanda başkənd gedirdi bizim ərazimizdə, sovet vaxtında belə idi. Başkəndin ərazisi kiçikdir, bizim 7 kəndin ərazisi böyükdür. Yəni, tutalım ki, başkəndi hansınasa dəyişdirmək olar da, amma bir başkəndi bütün kəndlərə... Bu indi mexanizmlər yəqin ki, müzakirə ediləcək. Yenə qeyd edirəm, o Qazaxdakı 4 kənd əslində anklav deyil. O 4 kənd bitişik kənddir. Sadəcə olaraq sovet dövründə
bu sərhədlər şərti xarakter daşıyırdı, inzibati xarakter daşıyırdı deyə. O yollar Ermənistan ərazisindən keçirdi və həmin o kəndlərə gediş-gəliş olmadığına görə həmin o 4 anklavla paralel, həmin o 4 bitişik kənd də fiziki bitişik idi, amma yollar Ermənistan ərazisindən keçirdi. Əslində bu mənə görə bu anklavlar məsələsi bir qədər bu detallardır. Tərəflər yəqin ki, fundamental məsələlərdə razılığa gəlib-gəlməməyi daha vacibdir. Bu fundamental məsələlərə həm də ümumi delimitasiya demarkasiyanın hansı xəritələr çərçivəsində olması məsələsidir. Ondan da bir qat yuxarıda olan məsələ maniyə mən deyərdim ki, may və şərt olaraq may və sentyabr ayına qədər iki maniyə var idi. Bir maniyə ondan ibarət idi ki, fiziki olaraq orada separatçılar var idi, qeyri-qanuni silahlı qruplaşmalar var idi. Bu bir maniyə idi, yerdə olan. Bir də Ermənistan tərəfinin hər cür vəchlə Qarabağ sözünü həmin o sülh paketin, sülh müqaviləsinin mətninə salmaq idi. Yəni, əvvəllər Qarabağ ermənilərinin öz müqəddəratını təyin etmədən, 2020-dən əvvəl bu... Sonra gəldi onların təhlükəsizlik məsələləri. Təhlükəsizlik gəlib, o xalqdan düşdü oldu əhali, sakinlər, population, residents və gəldi sadəcə olaraq Qarabağ ermənilərinin hüquq və təhlükəsizliyi məsələsi. Bizim isə mövqeyimiz ondan ibarət idi ki, həmin o sülh müqaviləsində ümumiyyətlə Q hərfi olmamalı. Qarabağ ümumiyyətlə orada adı, həmin o məsələ çəkilməməlidir. Məsələnin digər tərəfi ondan ibarətdir ki, ermənilər ola bilər ki, o sülh müqaviləsini də onu razılaşsınlar ki, bəs orada bizim istədiyimiz şərtlərlə. Məsələn, o bir tərəf, biz bilmirik ki, onlar bunu beynəlxalq müstəvilərdə, digər məqamlarda, məhkəmələr, beynəlxalq institutlar, indi bu O'Brien'in noyabrda Kongres qarşısında çıxışı var idi. Orada göstərdi ki, Qarabağ ermənilərinin başına gələnlərlə bağlı tədqiqat istintaq belə bir qrup yaradılıb. Orada belə ortaya çıxdı ki, Dövlət Departamentinin ayrıca bir qrupu var. USAID-nin ayrı bir qrupu var. İki qrup bizim bildiyimizə görə bunu işləyir və başqa təşkilatlar da var. Biz bilmirik ki, həmin o hüquqi prosedurlar hansı müstəviyə gedə bilər. Ola bilər ki, Ermənistan tərəfi deyir ki, bunu mən eləmirəm. Bu fərdlərin, beynəlxalq təşkilatların və üçüncü dövlətlərin, yəni, təşəbbüsləri elədir. İndi Simonyan bu günlərdə bildirdi ki, tam bizim istədiyimiz formada, ümumiyyətlə, Qarabağ məsələsi... Bir Qarabağ məsələsi Ermənistan gündəliyində yoxdur. Bir Qarabağ məsələsi gündəliyində yoxdur və bu günlərdə həm də biz Ermənistandan 70 gündən sonra o paketi aldıq. Və ondan sonra deyirlər ki, biz 15 gün ərzində müqaviləni imzalamağa hazırıq. Buradan iki nəticə çıxa bilər. Bir nəticə odur ki, həmin o sülh müqaviləsində, yəni o paketdə ermənilərin göndərdiyində, nəhayət ki, ermənilər Qarabağ sözünü ümumiyyətlə çıxardıblar bizim istədiyimiz kimi. B variantı odur ki, onu orada saxlayıblar, yenə də riyakarlıq eləyirlər. İndi hər halda biz üzümüzə gələn günlərdə, hesab edirəm ki, ilin sonuna doğru... Biz bunun hansının real olduğunu görəcəyik. Biz çünki bir çox məsələlər var ki, biz onu bilmirik. Aydındır. Sirxan, Azərbaycan və Ermənistan arasında sərhədin delimitasiyası məsələsi qalxanda daim xəritə sözü eşidilib. Ermənistan hansısa bir məntiqlə 75-ci ilin xəritələrini təklif edir. Niyə? Məhz 75, 73 yox, 78 yox, 80 yox, məhz 75 bunu bilmir. Rusiya isə deyil ki, biz sizə yardımcı ola bilərik. Çünki xəritələr ancaq Rusiya baş qərargahında var. Bunlar hərbi xəritələrdir.
Azərbaycan isə deyir ki, biz bu bölünmənin, prosesin ədalətli formada aparılmasının tərəfdarıyıq. Və Azərbaycandan da səslər eşidilib ki, geri gəlsin 20-ci ilin xəritələri də var. Yəni, onları da yada sala bilərik. Və o 20-ci ilin xəritələrində Ermənistan haradadır, onu elə axtarmaq lazım olacaq lupayla. Belə olan vəziyyətdə indi xəritə məsələsi necə həll oluna bilər? Və nə məcbur eləyir Ermənistanı ki, dayanmadan bu 1975-ci il xəritələrini desin? Bilirsiniz, 1991-ci il xəritəsini tərəflər artıq əsas kimi götürüblər. Yəni, bundan əvvəl danışıqlar prosesində də artıq Almata deməli, bəyannaməsinə əsaslanıblar və 1991-ci ilin xəritəsi əsas kimi qəbul olunubdur. Bu məsələnin bir tərəfi, o 1975-ci ildə Helsinki yekun aktına daxil olmuş, həmin o sənədin üzərində dayanırlar, beynəlxalq belə deyə haradasa qarantiyalar, zəmanətlər istəyirlər. Bu, Ermənistanın növbəti belə deyə, vaxtı uzatmaq üçün səbəb axtarmaq istəyinə yararlanır. Çünki rəsmi sənədlərdə artıq müəyyənləşib hansı xəritə olacaq. Ancaq mən bir məsələni qeyd etmək istəyirəm ki, sərhədlərin müəyyənləşdirilməsi bu çox fundamental bir məsələdir sülh müqaviləsinin imzalanması üçün. Niyə? Bizə bəli, bu münaqişəni etnik münaqişə kimi təqdim eləyənlər olub. Zaman-zaman hətta bəzi belə deyək, həm Avropa məkanından, həm Birləşmiş Ştatlardan bunu xristian-müsəlman sivilizasiyalar arası münaqişə kimi təqdim etmək istəyənlər olubdur və s. Yəni, biz bunların hamısından çox yaxından tanışıq. Amma biz bunu qeyd edirik ki, bu sadəcə olaraq ərazi iddiaları olubdur. Yəni, burada başqa adı yoxdur. Ona görə də biz hansısa məsələni açıq qoymaqla delimitasiya və demarkasiya məsələsində əslində imzaladığımız sülh müqaviləsini də çəkisini aşağı salmış olur. O nə qədər dayanıqlı sülhə xidmət göstərəcəkdir bundan sonra. Əksinə, biz nail olmalıyıq ki, delimitasiya, demarkasiyadan sonra Ermənistanın öz konstitusiyasında da dəyişikliklərini aparsın ki, biz yalnız ondan sonra artıq Ermənistanın Azərbaycana qarşı ərazi iddialarının olmadığını söyləyə bilərik. Mən bir məsələyə toxunmaq istəyirəm. Əslində, hal-hazırda Azərbaycan və Ermənistan sülh müqaviləsi imzalaya bilərlər. Hətta anklav məsələsi, Zəngəzur dəhlizi məsələsi. Bunlar sülh müqaviləsinin imzalanmaması üçün səbəb deyil. Hətta, məsələ, çox bəlkə danışılmır, amma mövcud bir problem var. Təzminat məsələsi, Ermənistan bizə ödəyəcək. Bunlar düzdür, onu biraz gecikdirmişik. Amma hüququmuz qalır. Həmişə tələb eləyə bilərik. Fərid bəy, mən burada bir çox kiçik haşiyə çıxım və dərhal onu soruşum, çünki yeridir. Ermənistan deyil ki, Azərbaycan 2020-ci ildən sonra Ermənistanın ərazisinə daxil olub. Sərhəd, şərti sərhəddə. Biz isə deyirik ki, biz daxil olmamışıq. Bu bizim əzəli, əbədi olduğumuz yerlərdir. Bax, bu sülh müqaviləsinin imzalanmasına mani ola bilərmi? Baxın, indi Ermənistan sərhədi var idisa, onda 2020-ci ilə qədər niyə Ermənistan sərhədçiləri ordusu o sərhədin o bir tayında deyildir? Ona gəlib Füzulidə dayanmışdılar. Demək ki, Ermənistan bir sərhəd falan qoymamışdı orada. İkincisi ona baxmaq lazımdır ki, birisi necə? Təəssüf elə ki, Azərbaycan sərhədlərini müəyyənləşdirən qüvvə lap tarixən biz olmamışıq. Rusiya gəlib, erməniləri köçürdüb, nə bilim, İrandan köçürdüb, bura yerləşdirib, bura gəlib. Məsələn, sərhədyanı kəndlərdən söhbət gedirsə, onların hamısının keçmişə baxsanız, hamısının Azərbaycandan yaşadığı insanlar olub. İstər Sisyan dedikləri rayonda, istər nə bilim, Zəngəzurda, hamısı Azərbaycan. Yəni, nəyə görə sərhəd müəyyənləşdirir? Qazaxın obüsü üzündə yəni, də bizimkilər yaşayır. Yəni, sərhəd nəyə görə? Əgər etnik tərkiblə müəyyənləşdirirsinizsə, burada Azərbaycanlılar vardır, siz qovmuşsunuz da onları da. Yəni, qovandan sonra sərhəd çəkəcəksiniz ona görə. Dolayısıyla, yəni bu mənim düşüncəm budur ki, yəni mənim düşüncəm deyil. Ermənistan bizdən sülh istəyirsə, biz şərtsiz bir sülh bağlasın bizimlə. Şərtsiz. Yəni yaxşı, biz o onların özlərinə sərf eləyir. Zaten düşürlər məsələ ATT, nə bilim, Avropa İttifaqına, Amerikaya düşürlər, şey xaos yaradılar ki, Azərbaycan bizə hücum eləmək istəyir. Bizim ərazimizə girmək istəyir. Bax belə şeylər. Onun əvəzinə bir şərtsiz bir sülh müqaviləsi imzala, o bir məsələ sülh müqaviləsinin imzalanmasından sonra həll oluna bilər. Yox, şərtsiz imzalamaq mümkün deyil. Azərbaycan artıq təkliflərini hələ ötən il bunu da vermişdi. Beş, biz yəni uzun müddətdir ki, onu razılaşdırırıq. Şirxan, amma onlar hamısı beynəlxalq hüquq prinsiplərində. Razılaşırsınız. Azərbaycan illəri sürdürdü prinsiplər, beynəlxalq hüquq prinsiplər. Bəli, yəni ki, bunlar mütləq şəkildə öz əksini tapmalıdır. Yəni, mən şərtdə deyəndə, məsələn, bu Qarabağdakı ermənilər məsələsini, ora salınmamalıdır. Bax, bunlar məsələ onu indi... Zatən onlar yoxdur. İndi Fuad mənim deyir ki, hər halda çıxarılıblar onu. Məncə çıxarılıb ki, Simonyan bu qədər əminliklə gün qoyaraq, deyir ki, 15 gün ərzində
Bir siz soruyorum. O çıxarılıbsa, bu o deməkdir ki, Ermənistan Azərbaycanın təklifləri ilə razılaşır. Tam mənada Amma razılaşır. Amma uzun illərdir də Azərbaycan-Ermənistan danışıqlar prosesini izləyirəm. Mən bilirəm ki, onlar ora nəyisə salmağa çalışırlar. O, bax, yəqin. Yəni, hələ bir dəfə də olmayıb ki, bu danışıqlar, uzun danışıqlar müddətində. 6 ay əvvəl, 7 ay əvvəl, qoymasınlar. Nikol Paşinyan deyirdi, Qarabağ Azərbaycan əvvəlsidir, amma o tərəfdən hansısa şərtlər verir, sürürlər də. Amma belə məntiqlə baxanda, təbii ki, bir rasional düşüncəli şəxs, Fuad mənim kimi düşünər ki, Alin Simonyan belə çıxış edirsə, yəni Amerikalı, Rusiyalı və yaxud dünyanın ayrı-ayrı ölkə xalqın nümayəndələri ki, deməli Ermənistanla Azərbaycan arasında Qarabağ problemi Ermənistan tərəfindən yoxdur, bu artıq gündəlikdən çıxarılır. Zahir bəyim, sizin sözünüzə qüvvət, siz diskrasional düşüncəli şəxs. Baxın, Alin Simonyan bunu sırağa gündəyib. Dünən Ermənistan BMT yanındakı nümayəndəsi, antiterror əməliyyatından əvvəlki ritorikadan çıxış eləyərək danışmağa başlayıb Qarabağdan, hüquqlarla bağlı və s. və s. Yəni, Ermənistanda danışan adamların, danışan başların sayı o qədər çoxdur ki, və onlar bəzən elə olur ki, biri-birinin ziddinə danışır. Hətta, yəni, müxalifət və iqtidar arasındakı fərq olsa, biz bunu anlayarıq. Yəni ki, müxalifətin bir mövqeyi var, iqtidarın bir mövqeyi var. Məsələ odur ki, bu komandanın üzvləri Avropanın ayrı-ayrı ölkələrində, BMT-də ki səfirləri hələ də eyni ritorika ilə, eyni ərazi iddiaları ilə Azərbaycan ərazisini, Laçını, Kəlbəcəri özlərini saxtalaşdırmış adları ilə adlandırmağa davam edirlər. Və paralel olaraq, mən yenə qeyd edirəm, biz bilmirik ki, o O'Brien dedi ki, bir qrup, materialları topluyor. Yaxşı, bunun məqsədi nədir? Bunun niyyəti nədir? Bunun son hədəfi nədir? Mənim fikrimcə, burada biz həm də regional beynəlxalq ölkələrin məsələ münasibətindən baxmalıyıq da, gözümüzün qabağında bir çox münaqişələr olub və davam etməkdə də olanı var. Gürcistan, Ukrayna, Kosova, İsrail, Hamas, İsrail, Fələstin və s. Və biz bütün bunlarda görürük ki, indi Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin bağlanması, tutalım ki, Amerika Birləşmiş Ştatlarına sərf edir, yoxsa yox. Əgər sülh müqaviləsi bağlanarsa, Qərb nə əldə edəcək? Rusiyaya sərf edir, yox. İrana sərf edir, yoxsa yox. Bu suallara biz cavab tapmağa çalışsaq və eyni zamanda sülh müqaviləsinin mətni ilə bağlı siz bildirdiniz kimi də orada. Mən düşünürəm ki, Azərbaycana hal-hazırda sərhədlərin delimitasiya və demarkasiya ilə bağlı biz burada tələsməməliyik və tələsmirik də. Çünki bizim tez tələsik olaraq sülh müqaviləsinə imza atmağımız, delimitasiya, demarkasiyanı həll etməyimiz hal-hazırda qalib gələn və güclü tərəf olan Bakının maraqlarına cavab vermir. Çünki Azərbaycan, baxın, qərb ölkələri də bizə təzyiq edə bilər, Rusiya da edə bilər, İran da edə bilər. Amma təzyiqin sonu, nəticəsi yenə də Azərbaycanın üstünlüyü ilə başa çatır. Elə dünən, iki gün əvvəl Blinkenin telefon zəngində bir daha bunu nümayiş etdirmiş oldu. Mənim zənnimcə, Qarabağdakı ermənilərin hüquq və təhlükəsizliyi adı altında qərb bu rıçaqdan imtina etməyəcək hələ ki. Və qərb gələcəkdə möhkəmlənmək üçün Cənubi Qafqazda qərb razılaşır Qarabağ-Azərbaycan ərazisidir. Burada bir mübahisə yoxdur. Sadəcə olaraq, sabah hansısa oradakı dairələr qeyd edə bilərlər ki, biz verilişdə bir neçə dəfə demişik, amma ola bilər yeni tamaşaçılar var, onlar eşitməyiblər bu çıxışı. Deməli, qərbin əsas məqsədi Qarabağdakı ermənilərin hüquq və təhlükəsizliyi məsələsini gələcəkdə gündəmə gətirmək. Sülh müqaviləsi imzalanıb, tutalımdır ki, Azərbaycan və Ermənistan arasında. Amma o Qarabağın onu bir Damokl qılıncı kimi başımızın üstündə daimə saxlamağa çalışır. Məsələsini gətirmək, nəticə itibarilə BMT qərar versin ki, sabah biz Kosovada olduğu kimi, hərçən Serbiyanın o zamanki lideri Milošević artıq 6 il, 7 il əvvəl vəfat etmişdi və dünyada yox idi. 2008-ci ildə Kosova bəhanə edib müstəqillik qazananda, hansının ki, BMT Ədalət Məhkəməsi 2010-cu ildə qəbul edilmişdi. Burada da onlar desinlər ki, yox, onlar artıq demək ki, xilas olma naminə müstəqillik qazana bilərlər və yaxud ayrıla bilərlər. Burada Qərblə Ermənistanın vahid bir koalisiyası formalaşsın. Ona görə mən düşünürəm ki, qarşıdakı iki il çox həssasdır. Ümumiyyətlə, bizim üçün çox vacibdir Rusiyada gələcəkdə prezidentin kim olması, Rusiyada gələcəkdə prezidentin hansı yönümlü olması. Və son hadisələr də bir daha göstərdi ki,
Azərbaycanın maraqları üçün avrasiyacı, liberal qərb düşüncəsindən uzaq olan, qərblə anlaşmadan uzaq olan bir liderin olması tamamilə maraqlarımıza uyğundur. Çünki Rusiya hakimiyyətində nə vaxt ki, Qarbaçov kimi, nə vaxt ki, Yeltsin kimi, belə deyək də, qərblə saziş imzalananlar, sözləşməyə gedənlər Kozirov kimi olublar. Bu, bizim Cənubi Qafqaza çox mənfi təsir edib. Eyni zamanda Türkiyədə Rəcəb Tayyib Erdoğan kimi bir şəxsiyyətin olması olduqca vacib bir proses. Zahir Məhəm, siz sözünüzə qüvvət. Bugün Viyana'da ATƏT Xarici İşlər Nazirlərinin toplantısı çərçivəsində Ararat Mirzayan NATO Baş Katibinin Qafqaz və Mərkəzi Asiya üzrə səlahiyyətli nümayəndəsi ilə görüşüb, Xavier Kalamina ilə və həmin görüşdə nə deyib? Deyib ki, Ermənistan Azərbaycanın Qarabağda etnik təmizləmə siyasətini aparmasına baxmayaraq sülhə maraqlıdır və sülh istiqamətində adımlayır. Yəni, buradan sülhü əllərini uzadırlar, amma belə arxada daşı gizlədiblər. Və o daşdan daim istifadə etməyə hazırlar. Etnik təmizləmə, siz doğru buyurursunuz ki, bugünləri Azərbaycana təzyiq göstərmək üçün bir siyasi rıçaq kimi nəzərdən keçirilir və biz tez-tez bunun artıq bir sıra dövlətlərdə, təşkilatlarda səsləndirilməsini, Azərbaycana bir iddia kimi qaldırılmasını görürük və az əvvəl biz Birləşmiş Ştatlarda Nümayəndələr Palatasında keçirilmiş müzakirələrə toxunduq. Bəli, orada da nümayəndələr tərəfindən bu suallar eyni şəkildə Obrayna ünvanlanmışdı. Bayaq Fuad müəllim bir məsələni qeyd elədi ki, niyə görə Birləşmiş Ştatlar öz monitoring qrupunu göndərir monitoringlər aparmağa, yoxlamalar aparmağa, niyə görə bu onlara lazımdır? Əslində, bu onlara çox lazımdır. Yəni, bir ölkənin digər ölkəyə müdaxilə etməsi bu kobuddur əslində, kobud bir belə deyək, yanaşmadır. Ancaq Birləşmiş Ştatlar əslində bu monitoringi keçirəndən sonra öz parlamentlərinə təqdim etmək istəyirlər ki, bəli, belə bir deməli, problem var Cənubi Qafqazda və sonralar onlar istədikləri anda onu BMT-nin Təhlükəsizlik Şurasında bilirsiniz ki, onun daimi üzvüdür Birləşmiş Ştatlar. Yəni, o məsələni qaldıra bilərlər. Onun üçün o monitoring qruplarını Azərbaycan ərazisinə göndərirlər. Onun Təhlükəsizlik Şurasını çıxartmaq onları heç nə qazandırmayacaq. Təbii. Heç nə. Çünki Təhlükəsizlik Şurası o humanitar intervention dediyimiz humanitar müdaxilə etməsi üçün orada hal-hazırda gərək mövcud humanitar kriziz olsun. Məsələn, mülki əhalinin tələf olması kimi. Belə şeydən danışmaq mümkün deyil. Məsələn, özləri çıxıb gediblər. Beynəlxalq Ədalət Məhkəməsinin qərarı da var. Məsələ burasındadır ki, Fərhad müəllim, o etnik təmizləmə məsələsini də gündəmə gətirməyin əsl məqsədi də elə ondan ibarətdir ki, əllərində belə bir fakt formalaşsın. Onlar bunu həmişə istifadə etmək istəyirlər Azərbaycanın təzyiq üçün. Məsələn, nəsə ölkədən qopartmaq istəyirlər. Bəli, təzyiq vasitəsi kimi. Belə bir probleminiz var, biz buna göz yummuşuq, eləmişik, indi arxa qapılar arasında belə şeylər danışılacaq. Bir də ermənilər, mən sizə əmin edirəm ki, heç vaxt etnik təmizləmə söhbətindən əl çəkməyəcəklər, heç vaxt. Biz məsələn, yəni, sülh sazişi imzalasalar belə, kimsə orada mütləq bu haqda danışacaq. Erməni lobbisi daima bu məsələləri gündəlikdə saxlayacaq, o sağ qalması üçün. Və onlar çalışacaqlar ki, müxtəlif tribunallardan, parlamentlərdən bununla bağlı qərar çıxartsınlar ki. Erməni genosidi nəyə dırnaq arası? Necə ki, onu çıxardıblar və bununla da Osmanlı ərazisində, yəni müasir Türkiyənin, belə deyim də, çıxarış deyirik də, biz kupçu cəmaat deyirlər, necə ki, sanki əraziyə çıxarış almaq kimi. Onlar da müxtəlif beynəlxalq tribunallardan qərar çıxartıb, yəni tarixən bura bizim tarixi torpağımız olub kimi. Yəni biz buna artıq öyrəşməyə başlamalıyıq. Bəli, bilirsiniz, öyrəşməyə başlayıq ki, təbii ki, öz tədbirimizi alacaq. Amma bunlar bunu eləyəcəklər. Biz də onların tədbirlər, yəni iddialarının hüquqi təməli olmadığını ortaya qoymaq üçün tədbirlər almışıq indiyə kimi, bundan sonra da almağa davam etmək. Tədbirlər almışıq və mən xüsusi olaraq bunu qeyd etmək istəyirəm ki, nəzərə alsaq ki, biz suveren hüquqlarımızı Qarabağda bərpa edəndə qondarma qurum özü yazdı bəyanatını və özünü buraxdığını elan etdi. Bu çox vacib bir sənəddir. Məhkəmədə bunu təqdim etmək üçün. Və Azərbaycanlıların köçən ermənilərə necə kömək etdiyini görüntülərini də saxlamaq lazımdır. Yox, bir də gördüm, bir 100 ildən sonra lazım oldu. Eyni zamanda həm Birləşmiş Millətlər Təşkilatı, həm də ki Qızıl Xaç Komitəsi tərəfindən də heç bir fakt irəliyə sürülməyib ki, onlar qovulublar. Onlar sadəcə olaraq özləri bu ərazini tərk ediblər ki, bu çox vacib məqamlardır beynəlxalq məhkəmədə müdafiə olunmaq üçün, əgər lazım gələrsə. Məsələ Azərbaycan tərəfindən tərəddüd yarada biləcək məqamlardan biri odur ki, bu komissiya ki, bunlar göndəriblər istintak qrupu və Amerika tərəfi bunu əlində bir rıçaq kimi saxlamağa çalışacaq. Ola bilər ki, bugünkü Paşinyan hökuməti desin ki, mən bu məsələni dövlət tərəfindən dəstəkləməyəcəm.
gündəliyə çıxarmayacağım. Amma Paşinyan hökuməti daimi deyil. Paşinyan hökuməti gedəcək, başqa bir hökumət gələcək. Elə o qərpərə siyasətçilər var, digirləri. Bunlar başdan, yəni sadalaya bilər yolların hamısını, başdan xarabdırlar və onlar Türkiyədə ərazi iddialarını səsləndirirlər, Sevr müqaviləsindən də danışırlar. Ya, yəni, Türkiyənin bu 100 ildən çox bir müddətdə eşitdiyi iddiaları istisna deyil ki, Azərbaycan da vaxtaşırı hansısa bir qrup ermənidən, hansısa Kanada parlamentindən, şərti Kanada parlamentindən. Məsələ ondan ibarətdir ki, sabah biz garantiya verə bilmərik ki, beynəlxalq münasibətlər, regional münasibətlər necə dəyişəcək. Ola bilər bizim Qərb ilə, Amerika ilə münasibətlərimiz o qədər kəskinləşsin ki, onda bax, bu məsələdən bizə təkcə təhdid yox, yəni təkcə şantaj kimi yox, real təhlükə kimi. Necə təhlükəsiz şurasından qərar çıxarda bilməz, orada Rusiya var, Rusiya buna veto qoyacaq. Amerika dövlət, bu liberalların, onların bir konsepsiyası var, liberal intervensionistlərin, responsibility to protect. Yəni ki, Amerika tək tərəfli şəkildə, əgər dünyanın hansısa bir bölgəsində görsə ki, burada insan hüquqları pozulur, onlar BMT-nin Təhlükəsizlik Şurasının, beynəlxalq təşkilatların sanksiyasını almadan da bitərəfli şəkildə müdaxilə edə bilərlər. Bu, NATO vasitəsilə. Afqanistanda elədiyi kimi, NATO vasitəsilə. O çox tərəfli idi. O çox tərəfli idi. Yəni, amma bunların ideologiyasında bu var. Mən yenə deyirəm, münasibətlər biz 5 ildən sonra, 10 ildən sonra biz bilmirik hansı istiqamətdə cərəyan edəcək. Problemin digər kökü isə ondan ibarətdir ki, deyək ki, bu sülh müqaviləsi imzalanır. Və bu axıb Ermənistanın daxili qanunvericiliyində bunu necə implementasiya olacaq? Bunu gərək konstitusiyasını dəyişirlər təmiz. 4-cü Respublika qurular, yəni köhnə, hətta müstəqillik haqqında aqdan da imtina eləyələr. Çünki müstəqillik haqqında aqda istinad versələr, həmin o sənətdə Qarabağ da var, Goranboy da var, digər bölgələr də var. Yəni, burada gediləcək yol əslində maniyyələr çoxdur. Mən bir məsələni qeyd eləmək istəyirəm. Yəni, beynəlxalq hüquqa görə Viyana müqavilələr haqqında konvensiya var. Həmin konvensiya deyir ki, 27-ci və da 24-cü maddəsi olmalıdır. Deyir ki, heç bir dövlət daxili qanunvericiliyini bəhanə kimi göstərib, beynəlxalq öhdəliklərinə yayına bilməz. Yəni, o sülh müqaviləsində bu imzasını qoysa hökumət. Hətta ratifikasiya eləməsə bilə artıq dövlətin məsuliyyətini yaradacaq, deyimsə bir mənalı. Necə ki, 10 noyabr tarixli sənəd ratifikasiya olmasa belə beynəlxalq öhdəlik yaradır dövlət üçün, o da yaradacaq. Yəni, o düzdür, dəyişsələr niyyətlərin səmimiyyətini ortaya qoyarlar, o müstəqillik tutaq ki, bəyənməz. Amma dəyişməsələr belə, o sülh müqaviləsini imza atandan sonra mənim konstitusiyam belə deyir falan. Keçmişdə bunlar hop deməklə artıq bəhanə kimləri sürə bilməyir. Yəni biz, mən belə bir nəticə çıxardım özüm üçün ki, biz hazır olmalıyıq ki, Türkiyə necə 100 ildən yaxın bir müddətdir ki, qondarma erməni soyqırımına bağlı iddialarla üzləşir. Biz də bununla bağlı mütəmadi olaraq, heç dövlətdən də bəlkə yox, hansısa bir şəxsdən, təşkilatdan, qrupdan iddialarla üzləşə bilərik, amma onların heç bir əsası olmadığına görə bu iddialardan və kağız üzərində qalan sənədlərdən uzağa gedməyəcək. Murad bəyim, sizin sözünüzə qüvvət, əgər o sülh müqaviləsi imzalanarsa, ola bilər ki, tarixdə ilk dəfə Ermənistan dövlətinin maraqları ilə erməni lobbisinin maraqlarını tamam bir-birindən uzaqlaşdığını görə bilərik. Çünki bu maraqlar üst-üstə düşmür, bu maraqlar bir-birinə ziddir. Biz qərb diplomatları ilə görüşlərimizdə həmişə deyirik ki, siz qərar verin, sizə daxili seçici kimi erməni lobbisinin maraqları mı vacibdir, yoxsa Ermənistan dövlətinin yaşaması üçün onun maraqları mı vacibdir? Zorməm, mən digər bir məsələyə keçidiləmək istəyirəm. Bugün Skopyada ATƏT Xarici İşlər Nazirlərinin, ATƏT üzv olan ölkələrin Xarici İşlər Nazirlərinin toplantısı keçirilir. Toplantıda Ceyhun Bayramovla Ararat Mirzayan arasında görüşün keçiriləcəyi nəzərdə tutulmayıb. Ararat Mirzayan qaçaraq bu görüşə getdi, tez ki, Antony Blinken İsrail uçmazdan əvvəl tez oyla görüşsün, görüşdü. Bundan sonra Ararat Mirzayanı Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov haqladı. Rusiya rəsmiləri, ümumiyyətlə Ermənistan rəsmilərini haradasa tutmağa çoxdan çalışırdılar. Onlar da var qüvvələri ilə bu görüşlərdən yayınırdılar. İndi Skopyada Lavrov ora gəldi, çıxdı və Mirzayanı
Haqladır. Görüşün birinci 13 saniyəsinin görüntüləri yayılıb və həmin görüntülərdə Lavrov Mirzayana deyir ki, sizin Viyana'daki səfiriniz özbaşınalıqla məşğuldur. Mirzayan ona cavab verir ki, yox, o özü eləyir. O da ona deyir ki, bu özbaşınalıqdır. Bəyəm sizdə səfirlər mərkəzdən qərar əsasında, göstəriş əsasında işləmir. Yəni, uşaq kimi tənbih eləyir. Və bu görüşdən sonra iki müxtəlif formalı məlumat yayılır. Rusiya Xarici İşlər Nazirliyi məlumat yayır ki, biz Mirzayanla müzakirə etdik ki, üç tərəfli bəyanat əsasında Azərbaycan, Ermənistan və Rusiya prezidentlərinin birgə bəyanat əsasında məsələ həll olunmalıdır, tezliklə sülh müqaviləsi bağlanmalıdır. Ermənistan tərəfi isə məlumat yayır ki, Mirzayan Lavrova Ermənistanın məsələyə yanaşmasını iki tərəfli və çox tərəfli münasibətləri təqdim edib. Mənim sualım bundan ibarət. Biz dəfələrlə görmüşük ki, Ermənistan tərəfi diplomatik kulbit eləyərək bir gün içində mövqeyini dəyişir və cəbhəni qərbə verdiyi öhdəliklərdən imtina edir. Keçir bu biz tərəfə, Rusiya tərəfə. Mümkündürmü ki, indi təzdən bu baş versin? Yox, düşünürəm ki, artıq Nikol Paşinyan öz seçimini çoxdan edib və Ermənistanla Rusiya arasındakı soğuk küləklər bundan sonra daha da şiddətli əsəcəklər. Ona görə düşünürəm ki, Azərbaycan Ermənistan arasında təmaslar qərbdə demək olar ki, olmayacaq. Mən düşünmürəm ki, bu qarşıdakı ümumiyyətlə bir il ərzində qərb platformasında ciddi şəkildə irəliləyiş olsun. Bu bir mənalı şəkildə... Belə əminliklə danışmayaq. Mən öz fikrimi deyirəm də. Mən öz fikrimi deyirəm. Necə ki, artıq 44 günlük müharibədən sonra biz İctimai Televiziyanın studiyasında müzakirə edirdik 3-3 platformasını, Zəngəzur dəhlizi məsələsini. Həmin dövrdə də demişdim, 4 ay əvvəl də demişdim ki, Azərbaycan və Rusiya arasındakı münasibətlər, Azərbaycan və Rusiya dialoqu bir sıra çağırışların həll edilməsinə kömək edəcək. Bu o zaman idi ki, nə var ki, Amerika Birləşmiş Ştatlarında və Brüsseldə effektiv kimi görünən görüşlər keçirilirdi, amma görüşlərin nəticəsi onu göstərdi ki, bu belə deyil. Regional hal-hazırdakı məsələlər bir mənalı olaraq burada. Yəni, limitasiya demarkasiya məsələsi. Məsələ burasındakı Azərbaycan prezidenti və Azərbaycan hakimiyyəti xarici siyasətdə çox yaxşı duyarlıdır. Gələcək proseslərlə bağlı. Biz görürük ki, Ukrayna bir çoxları deyirdi ki, bu studiyada da deyirdilər ki, Ukrayna qalib gələcək, Ukrayna ərazi bütövlüyünü təmin edəcək, işğala son qoyacaq. Hal-hazırda biz görürük ki, Ukrayna ərazisində status-quo qalacaq. Ukraynada müharibə müəyyən müddətdən sonra gələcəkdə hal-hazırda yox, çünki Rusiya hakimiyyəti Trump-ın hakimiyyətə gəlməsini gözləyir. Və Trump və yaxud respublikaçılardan biri hakimiyyətə gələndən sonra orada Rusiya-Amerika anlaşması olacaq Ukraynadan bağlı. Və Cənubi Qafqazla bağlı da müəyyən anlaşmalar olacaq. Belə olan təqdirdə Azərbaycan çox düzgün siyasi xətt götürdü. Azərbaycan başa düşdü ki, onsuz da sonunda regional ölkələrlə, uzaqda olan ölkələr arasında bir anlaşma olacaq. Burada qurban olmaq lazım deyil. Ermənistan tərəfi isə çox ciddi şəkildə Nikol Paşinyan səhvə yol verdi və ona görə də hələ biz yeri gəlmişkən, indi dediyi Ermənistanın o konstitusiyası, Ermənistanın hüququ və s. Azərbaycan 1991-ci ildə müstəqillik elan edərkən Xalq Cümhuriyyətinin varisi olduğunu deyib. Biz ona görə düşünmürəm ki, delimitasiya, demarkasiya məsələsində tələsəcək. Bu ikinci məsələ. BMT bizi SSR-nin varisi kimi qəbul edir. Yəni o iyerarxiyası var. Sən nə bəyanat istəyirsən, verirsən və BMT-yə görə biz SSR-nin varisi və bizim sərhədlərimizdə beynəlxalq hüququ... Azərbaycan Sovet Respublikası. Azərbaycan Sovet Respublikasının varisi və sərhədlər də uti positetis juris deməyə olur. Tamamilə elə deyil, Fadim Həm, tamamilə elə deyil. Azərbaycan SSR-nin bugünkü Azərbaycan Respublikası varisi ola bilər. Amma bu demək deyil ki, SSR-i dövründə tamamilə qeyri-legitim şəraitdə verilən torpaqlar məsələsi müzakirə edilməsin. Necə 1920-ci ildə dekabrın 1-i, noyabrın 30-u tarixlərində bir mənalı şəkildə SSR hakimiyyəti təzyiq edərək torpaqları veribsə, bu məsələlərin qaldırılmaması məsələsi. Azərbaycan prezidenti də deyib ki, bir isə hələ bilinmir, 1918 olacaq orada, 1920 olacaq. Siz təzdən xaritə məsələsinə qayıtlasınız. O məsələ icazələ daxil edin. Əslində, Fuad müəllimin mövqeyi biraz, yəni sizin də dedinizdə həqiqət payı var. Fuad müəllimin mövqeyi bu baxımdan düzgündür. Uti positetis tələb edir ki, Azərbaycandan başqa digər bütün dövlətlər Ermənistanın sərhədlərini tanısın. Azərbaycandan başqa.
Bizim bax o sizin dediyiniz müstəqillik yani 91-ci ildə konstitusiya aktına görə düzdür biz məsələn beynəlxalq təşkilatlara üzv olanda Ermənistan ərazisini mübahisələndirmədik. Eləmədik. Amma faktiki biz o ölkə ilə müharibə halındaydıq da. Yəni o ölkə ilə hər hansı bir razılaşmağımız ümumiyyətlə necə mövzu ola bilərdi ki. Amma bir müstəqillik bəyanatımızdə bizim konstitusiya aktımızda var ki, biz demişik ki biz Azərbaycan Cumhuriyyətinin hüquqi varisiyik. İndi ona istinad edərək o məsələni müzakirə, polemika bəlkə çağıra bilərik. Amma digər dövlətlər böyük ehtimal utipositetis qaydasını götürüb, deyəcəklər ki biz Ermənistanla çünki bütün SSR-nin sərhədləri, keçmiş SSR ölkələrin sərhədləri utipositetis juris ilə müəyyən olunub. Bizim 4 dənə qətnaməmiz də həmin prinsipə əsaslanır. Həmin o prinsipin əsasında qurulub. O prinsip olmasaydı 4 dənə qətnamə də olmayacaq. Zərxan, mən Ermənistan-Rusiya münasibətlərinə qayıtmaq istəyirəm. Bir müddət deyəsək keçən ildir səhv eləmirəmsə. Paşinyan getmişdi Brüsselə. Brüsseldə Qərb çətiri altında danışıqlar aparılırdı və Qərb vasitəsilə danışıqlar aparılırdı və hansısa irəliləyişin əldə olunacağı gözlənilirdi. Ondan sonra Putin çağırdı Paşinyanı Moskvaya. Paşinyan Moskvada masaya oturan kimi dedi ki, biz Rusiyanın təklif edildiği variantı dəstəkləyirik. 100%. Və bu da bitdi. Yenə də elə bir görüş gözlənilir. Və istisna deyir ki, dekabrın sonunda Paşinyan yenidən Sankt-Peterburqa getsin. Bəli, təzədən kulbit başlaya bilər mi diplomatik? Təbii, yəni bu gözləntilər var, özür onlar çox güclüdür. Təkcə Putin yox, Putin ətrafı da Paşinyana təziqlər göstərir. Belarus prezidenti tərəfindən də az əvvəl belə bir çağırış var idi, Paşinyana səsləndirilmişdi. Və düşünürük ki, Sankt-Peterburq görüşü çox məsələlərə nöqtə qoyacaq. Ermənistanın xarici siyasətini dəyişdirmək, yeni dövlət trendlər deməli, əlavə etmək kimi istəyin. Ümumiyyətlə, beynəlxalq aləmdə və xüsusən də onun strateji tərəfdarlarında hansı effekti yaradıb. Çünki bundan əvvəl də o KTMT-dən çıxmaq barədə də hətta səsləndirirdi fikirlər. Ona NATO-dan təklif də gəlmişdi. Yəni bu özü özlüyündə artıq Ermənistanı tək başına həll eləyəcəyi məsələ kimi nəzərdən keçirilə bilməz. Çünki o artıq bir belə deyək təşkilatın üzvüdür və bu təşkilat da hərbi əgər mükəlləfiyyətlidirsə, onda təbii ki burada ətrafdakı strateji tərəfdaşların da mövqeyini bilmək çox vacibdir onun üçün. Və ümumiyyətlə bütün bunlardan da yəni dolayısı Ermənistan o qədər də güclü dövlət deyil ki, o tək tərəfli qaydada hansısa qərarlar qəbul etsin. Heç. Və siz az əvvəl Lavrov-Mirzayan görüşünə toxundunuz. Düşünürük ki, orada bir çox məsələlərə aydınlıq gətirilibdir. Bəli, bu çox böyük hiddətlə qarşılanıbdır. Bugün Ermənistan mediasında həmin görüş, onun nəticələri, səsləndirilmiş fikirlər və yenə də onlar Lavrovu diktə edən tərəf kimi təqdim eləyiblər. Ancaq bu reallıqdır. Və biz artıq bu məsələyə də baxmalıyıq ki, Rusiya artıq öz təsir və təzyiq vasitələrini işə salıbdır və yuxarı Lars yolunun bağlı saxlanılması. Bugün artıq orada 1600 yük maşını dayanıb, onlar keçiddən keçə bilmirlər. Bu özü də Ermənistana artıq bir siqnal olmalıdır. Yəni növbəti addım energetika sahəsi ilə bağlı ola bilər, qış gəlir, növbəti addım qazla bağlı ola bilər. Bəli, yəni bu artıq ilkin bu 1600 yük maşınının sərhəddə dayanması artıq Ermənistana iqtisadi hücum kimi dəyərləndirilə bilər Rusiya tərəfindən. Ona görə də düşünmürük ki, yəni bu sadəcə olaraq bir dəcəl uşaq belə deyək davranışı təsiri bağışlayır. Amma hansısa bir radikal addımın atılması siyasi aləmdə Ermənistan tərəfindən çox ciddi təpki ilə Rusiyadan qarşısı alınacaq. Az öncə Zaur müəllim söyləmişdi ki, Ermənistanın Rusiyanın çətiri altına qayıtması mümkün deyil. O, siz razılaşmamışsınız Fuad müəllim. Siz də belə düşünürsünüz ki, Nikol Paşinyanın tutduğu qərbə yönəlik kurs artıq dəyişilməzdir. Yoxsa Ermənistan yarı yoldan qayıdacaq. Və mənim sualımın ən vacib hissəsi. Azərbaycana necə Ermənistan lazımdır? Rusiya yönümlü, yoxsa Qərb yönümlü? Bu suala cavab tapmaq əslində indiki mərhələ çox çətindir. Sondan başlayaq. Başlayın. Sondan ondan başlayaq ki, biz qonşularımızın daxili xarici siyasət seçimlərinə qarışmırıq. Bu da ondan ibarətdir ki... Biz qarışmırıq, amma biz... Bu seçim Azərbaycanın əleyhinə çevrilməməlidir. Əgər keçmişdə 90-cı illərdə Rusiyanın dəstəyini alıb Ermənistan Azərbaycana qarşı istifadə eləməyə çalışırdı, biz onun əleyhinə idi. Bizim qərbə mesajımız və Ermənistana mesajımız bundan ibarətdir ki, Ermənistanı öz tərəfinə çəkmək, Rusiyanın orbitindən çıxartmaq istəyirsənsə, biz buna prinsipcə etiraz eləmirik. Qonşulumuzda nümunə Gürcüstan var.
Avroatlantik məkana seçim konstitusiyasına da salıbsa, hər gün orta axşam, hər gün deyirlər ki, biz NATO Avropa İttifaqı üzv olacaq. Avropa Birliyinin bayrağını da asıblar parlamentin önündə. Hər yerdə də qoyublar. Amma bu ölkənin müstəqil faktiki siyasət yeritməsi üçün əsas dayaq kimdir? Azərbaycan. Azərbaycan olmasa, onlar o cür bərkdən qışqıra bilərlər. Yox. Bizim mesajımız Qərbə və Ermənistana odur ki, gedirsən get Qərbə, amma Xozeynini dəyişib mənim üstümə salma. Yəni, Qarabağı ora qatma. Ayır. Əgər bunsuz olacaqsa, biz də sizə yardım edə bilərik. Sualınızın birinci hissəsinə ki, gələndə ki, Paşinyan dəyişirmi, ya dəyişirmi? Mən keçən verişdə dediyim ki, hələlik mən qırmızı xəttləri Paşinyan tərəfindən bir keçdiyini görmürəm. Ətrafındakı politologlar, siyasətçilər KTMT-dən şikayətlər eləyirlər, danışırlar. Wall Street Journal-a müsahibə verir. Xarişlər Nazirliyindən rəsmi açıqlama gələndə deyirlər ki, yox, biz KTMT-dən çıxmaqla bağlı biz nəzərdə keçirmirik, biz xarici siyasət kursumuzu dəyişmirik. Eləcə də məsələnin o bir tərəfi odur ki, bu təşkilatlarda olmaq Ermənistana sərf eləyir iqtisadi baxımdan. Keçən il 12%, bu il 7% ümumdaxili məhsul artıb. Qazanırlar, qaz vurub, qazan doldururlar. Necə? İki stolda oturmaqla. Həm Avrasiya İttifaqının, Kömür İttifaqının üzvüdürlər, həm Avropa ilə SEPA müqaviləsini imzalayıblar. Yəni, eyni zamanda iki stolda otururlar. Bu bir tərəfdən malı alırlar. Sanksiya üçün malı alıb, rüsumsuz, ucuz qiymətə eksport eləyirlər. Və bu zaman Qərbin qəzəbindən qurtarmaq üçün neyin əmək lazımdır? Özünü göstərmək lazımdır ki, mən bu Rusiya ilə deyiləmi, ticarətini alverini aparmaq üçün. Yəni, bu sonuncu, gördünüz KTMT-nin görüşünə getmədi. Bütün o KTMT ilə bağlı tədbirlərə getmədi. Amma Avrasiya İttifaqı, o gəlir mənbəydir. O, ora indi gedəcək, biz biləcəyik ki, onlar doğrudan da o seçimi edirlər, etmirlər. Seçim Ermənistan üçün çox paha başa gələ bilər. İqtisadi baxımlar. Fadman, burada bir məsələ var. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq məsələsi Ermənistanda heç vaxt qaldırılmayıb, mən səhv etmirəmsə. Və bu, onları özləri də etiraf edir ki, erməni dövlətində bir sıra dividendlər verir. Burada məsələ kollektiv təhlükəsizlik müqaviləsi təşkilatındandır ki, başlayan 3 gün əvvəl çıxışında tamamilə açıq şəkildə qeyd etdi ki, biz indi KTMT-yə sorğu göndərmişik. Əgər bizim sorğumuz, bizim istədiyimiz kimi olmasa, Ermənistan artıq bu təşkilatdan çıxmaq məsələsini masa üzərinə qoya bilər. İkinci məsələ ondan ibarətdir ki, Paşinyan qırmızı xətti keçib. Çünki Zəngəzurda artıq, əgər 100 nəfər Avropa İttifaqının xüsusi missiyası var edirsə, artıq bir il əvvəl keçmişdi. 100 nəfər daha da artırıldı, onların sayı 200-ə qalxdı. Bu faktiki olaraq, Kanadanın da artıq, yəni NATO-nun demək olar ki, bütün qüvvələrinin, ümumi biz elə kobul şəkildə adlandıra bilərik, Türkiyənin çıxmaq şərti ilə, böyük bir koalisiyanın Zəngəzura gəlməsidir. Bu artıq Ermənistanın daxilində Rusiyaya qarşı böyük ordu olmasa da... Zaman, icazə verin, çox qısa sual verim. Rusiyanın gümrüdəki hərbi bazasının, şəxsi heyətinin sayı ilə həmin o durbinli mülki müşahidə missiyasının nümayəndələrinin sayı müqayisəyə gələn, deyilmi? Həm sayı da əslində və gücləri də müqayisə gəlinməsi olsa da, yavaş-yavaş tədricən, birdən bir məsələ olunur ki, artıq Hindistanın və Fransanın silahlarını Zəngəzura gətirəcəklər, Göyçəyə gətirəcəklər. Rusiyanın hal-hazırdakı hərbi vəziyyəti hər kəsə məlumdur ki, onlar hamısı Ukraynaya yönəlib və vəziyyət elə də o qədər də ürək açan deyil. Mən o zaman qırmızı xətt deyərəm ki, bax, sabah ya birisi gün Ermənistanın Maliyyə Nazirliyinin və ya audit xidməti gedə Qazpromun da yoxlama keçirəm. Onda qazı kəsəcəklər axı. O özlərdə ziyan edərlər. Və yaxud da ki, görürsünüz, əsas qırmızı xətt odur da, və yaxud da ki, Rusiya dəmir yolları şirkətini, yəni Ermənistan dəmir yolu şirkəti yoxdur. O, Rusiyanın bir hissəsidir. Gedib orada yoxlama və onu milliləşdirilməsini nəzərdən keçir. Yaxşı, biz deyək ki, dəmir yolunu açırıq. Biz kimin dəmir yolunu istifadə edəcəyik?
Zengezur'daki demir yol. O kimindi? Aslında Rusya'nın olmalı. Bizim muhatap, ben orada Rusya'nın sərhət koşullarının, FSB'nin koşullarının olup olmama, deyək ki, yoxdur. Bunu təsərrüfat məsələsini kimdən danışacağıq? Seyxan, aslında bu başlangıçdır. Yəni ki, onlar Rusiyanı belə gedir, testing aparırlar, onun səbrini sınırlar ki, görsünlər nə reaksiya verəcək. O missiyanın oraya yerləşdirilməsi əksində Ermənistan tərəfindən çox cəsarətli bir addım idi. Yəni biz əgər baxsaq, Rusiyanın ətrafında olan o halqa təşkil edən ölkələrdə bu vaxta qədər qərb buna nail olmamışdı. Bugün buradadır, sabah deyə bilər ki, yığışdırın şələkülərinizi gedin. 2044-də qədər Rusiya hərbi bazası oradadır və o hərbi bazanın oradan, deyək ki, bir ildən sonra çıxarılması ilə bağlı heç bir hüquqi prosedur yoxdur. Yox, söhbət mümkünlükdən gedir. Yəni ki, çıxarmaq təbii ki, mümkündür, müharibə də etmək olar, münaqişə də aparmaq olar və s. Amma söhbət ondan gedir ki, hazırda, yəni Ermənistanın atdığı bu addımlar, bəli, razılaşmaq lazımdır ki, bu bəlkə də qırmızı xətt hesab etməyə bilərik, amma qırmızı xəttin üstünə gələn bir yoldur və bu sadəcə olaraq sıradan addımlar deyildir. Düşünürəm ki, Ermənistanın ciddi bir qayğısı var Zəngəzurla bağlı və niyə onlar missiyanı Zəngəzura gətirirlər? Əvvəlcə, Rusiyanın yəni ordu birləşmələri o regiondadır, o zonadadır. Və Azərbaycan heç vaxt gümrük şimaldadır. Amma gümrü yaxındır da yəni. Yox, gümrük tam şimaldır, Gürcüstanın sərhədi. Sərhədçiləri oradadır. Sərhədçiləri var. Yəni Azərbaycan heç vaxt özü Zəngəzura girməz, heç vaxt. Amma Rusiya orada nəsə eləyib o yolu aça bilər. Mən düşünürəm onların çox ciddi bununla qayğıları var. Fərid bəy, yəni o 200-300 nəfər Kanada'nın atlı polisi daxil olmanın olan müşahidəçi öz durbinləri ilə. Onun qarşısını ala bilməz. Gümrüdən çıxan Rusiya, heç tank demirəm, piyadaların döyüş maşınının qabağına çıxıb nəsə eləyir? Qarşısını almayacaq, amma hesabat müşahidə edir. Hesabat güclü. Və yəni onların sayının artırılacağını da mən gələcəkdə artırılacağını düşünürəm. Artırılacağını. Yəni, senatın çıxartdığı o akt onu göstərir ki, ya bunlar həqiqətən belə düşünürlər, ya düşündüklərinin göstərir. Güya ki, belə düşünürlər, göstərirlər, amma deyirlər ki, indi Zəngəzur bəlkə kimsə girdi oranı tutdu falan. Tamamilə açıq şəkildə. Uzun sözün qısası. Çoxaldırlar və açıq şəkildə qeyd edirlər ki, Azərbaycan nə barədə Zəngəzura girər, əks halda ciddi şəkildə sanksiyalarla və s. Azərbaycan girmələri bununla bağlı Azərbaycanda siyasi şərhçilər arasında çox müzakirə gedir Rusiyaya. Bu mübahisə. Bizim üçün bir dənə bir motto olmalı. İstəyirsən Rusiyanı seç, istəyirsən Qərbi seç. Əsas odur, mənə qarşı olmaz. Bu qədər biz ancaq bu prizmadan baxmalıyıq bu məsələyə. Bu qədər qısa. Hörmətli qonaqlar, proqramımıza ayrılan vaxt başa çatdı. Studiyamıza gəldiyinizə görə sizə təşəkkür edirəm. Əziz tamaşaçılar, biz bugün diqqət mərkəzində Azərbaycan və Ermənistan baş nazirlərinin, müavinlərinin Qazaxda keçirilən görüşünü müzakirə edirdik və həmçinin ATƏT Xarici İşlər Nazirlərinin, ATƏT üzv ölkələrin Xarici İşlər Nazirlərinin Skopyada keçirilən toplantısını və bu toplantı çərçivəsində kuluarlarda keçirilən görüşlərdən danışırdıq. Bizə baxdığınıza görə təşəkkür edirəm. Gecəniz xeyir qalsın.